Qəbul imtahanına düşə biləcək belə bir sualımız var. İqlim diaqramına aid olmayan, SCV xüsusiyyət olmayan. Bu da iqlim diaqramına baxsaq, mülayimin musson iqlim diaqramıdır bu, mülayim musson. Yazıb yalnız bir iqlim qurşağına xasdır. Biz də bilik ki, subtropiki mussonu da var. Ona görə birinci variant çıxır. Yəni, daha doğrusu götürəcək çünki olmayan deyir. Cənub yarımkürəsində formalaşmamışdı. Bəli, Cənub yarımkürəsində həqiqətən formalaşmayıb. İllik amplitudası Aralıq dənizindən daha kiçikdir deyir. Biz də bilirik ki, ən alçaq temperatur ilə ən yüksək temperatur arasındakı fərq mussonda daha çoxdur. Çünki Aralıq dənizində sıfıra düşmür. Ona görə daha kiçikdir yaza bilmərik, daha böyük də olar. Avropa qitəsində müşahidə edilmir, bəli, musson yoxdur və quru ilə okean təzyiq fərqindən yaranan küləklərdir. Bu da tamamilə doğrudur, çünki mussonlar dəniz və quru arasında, okean və materik arasındakı təzyiq fərqindən yaranır. Cavabımız olacaq 1, 3, yəni B variantı.